Milli Məclisin buraxılması və növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Prezidentinə müraciət edilməsi barədə studiyamızın qonağı Millət Vəkili Azay Quliyevlə söhbət edəcəyik. Azay müəllim, xoş gəlmişsiniz studiyamıza. Sağ olun. Azay müəllim, həm YAP-ın siyasi şurasının qərarında, həm də bugün Millət Vəkillərinin dövlət başçısına müraciətində qeyd olunur ki, parlamentin buraxılması ölkə prezidentinin apardığı islahatları dəstək məqsədindən atılmış bir addımdır. Parlamentin indiki tərkibi hansı meyarlara görə islahatlarla ayaqlaşa bilmirdi? Təşəkkür edirəm. Bu çox maraqlı sualdır. Əvvəla onu vurğulayım ki, bugün Milli Məclis qeyd etdiyiniz kimi qərar qəbul etdi. Cənab Prezidentə müraciət etdi ki, Konstitusiyanın 98-ci prim 1 maddəsinə əsasən Milli Məclisin buraxılması və yeni parlament seçkilərinin təyin olunması məsələsinə baxsın. Birisi bununla bağlı qeyd etdiyiniz kimi Yeni Azərbaycan Partiyasının müraciəti vardı və Yeni Azərbaycan Partiyası parlamentdə təmsil olunan çoxluğun partiyası da hakim partiyadır və partiyanın bu müraciəti irəli sürməkdə əsas məqsədi və motivasiyası ondan ibarət idi ki, hazır ki, parlament cənab prezident tərəfindən həyata keçirilən hər tərəfli və qərarlı islahatların ruhuna və həmin islahatların trendinə uyğun şəkildə fəaliyyətini qurmaq üçün yenilənməlidir, yeni parlament formalaşmalıdır. Eyni zamanda Yeni Azərbaycan Partiyasının belə bir ayrıca bir tezisi də var idi ki, bugün bu islahatların bir daha haqq tərəfdən dəstəklənməsi məsələsində baxılmalıdır və bu da parlament seçkiləri formasında ola bilər və yenidən mandat üçün parlament deməli çoxluğu və bütövlükdə parlament xalqa müraciət etməlidir və mandat təzələnməlidir. Yəni bütün bunların hamısı bugün bizə əsas verdi ki, belə bir qərar qəbul edək. Bilirsiniz ki, bunun kifayətli hüquq əsasları da var. Qeyd etdim, konstitusiyaya müvafiq deməli müddəalarına əsasən, xüsusilə 94-95-ci maddələrinin həyata keçirilməsi ilə bağlı artıq yeni bir situasiyanın yarandığını nəzərə alaraq və bu səlahiyyətlərin həyata keçirilməsinin indiki şəraitdə mümkün olmadığını və qeyd etdiyim kimi islahatların həyata keçirilən yeniliklərin dəyişən, yenilənən, modernləşən Azərbaycanın bugün deməli bu islahatların sürəti ilə ayaqlaşmadığına görə biz belə bir qərara gəldik ki, vaxtında əvvəl parlament seçkilərinə gedək və bir daha xalqı xahiş edək, müraciət edək ki, bizim yenidən deputat seçilib seçilməmiz məsələsində qiymət versin. Bu, ümumi bir giriş məsələsi. O ki, qaldı, niyə bu belə bir qərar qəbul edildi? İndiki tərkib nə ilə deyək, geri qalırdı? Tələblərə necə uyğun gəlmirdi? Hansı formada tələblərə cavab qalırdı? Mən burada sizə səmimisə deyim. Burada bilirsiniz, düşünün ki, biz 2015-ci ildə 5-ci çağırış formalaşıbdır. 2015-ci ilin ayrı ictimai siyasi deməli, şərtləri vardı. 2020-ci ilin ayrı ictimai siyasi şərtləri var. Həm tarixi şəraiti, həm ictimai siyasi situasiyanı nəzərə alaraq belə bir qərarın qəbul olunması kifayət qədər normaldır. Burada xüsusi bir nəyəsə bir şey axtarmaq, parlamentin fəaliyyətini mən açıq səmimi deyim, qaralamağa, aşağılamağa ehtiyac yoxdur. Parlamentin, bəli, təbii ki, ayrı-ayrı üzvlərinin müəyyən deyək ki, fəaliyyətində defektlər yaxud da çalışmazlıqlar ola bilərdi, nöqsanlar ola bilərdi. Amma bütövlükdə parlament bu və digər formada öz fəaliyyətini yerinə yetirirdi. Sadəcə olaraq qeyd etdiyimiz kimi, bugün Azərbaycan bütün strukturlarında, hakimiyyət qollarının bütün sahələrində yenilənmə baş verir. İcra strukturlarında, məhkəmə hüquq sahəsində o baxımdan da parlament çox cəsarətli qərar qəbul etdi. Özünün buraxılması və yeni, yəni növbədəki parlament seçkilərinin keçirilməsi ilə bağlı hakim partiyanın müraciətinə əsasən cənab prezidentə bu gün müraciət göndərdi. Bu çox normal bir prosedurdur. Və biz dünya ümumiyyətlə təcrübəsində belə hallara biz tez-tez rast gəlirik. Ümumiyyətlə mən sizə deyim ki, dünyada bir seçki parlamentin buraxılmasının bağlı bir neçə deməli subyektlər var. Bu təşəbbüsün çıxış edə biləcək subyektlər var. Bura aiddir deyə dövlət başçısı, bura aiddir baş nazir, bura aiddir parlamentin özü. Hətta elə ölkələr var ki, referendum yolundan parlamentin buraxılması məsələsi deməli gündəmə gətirildi. Bu çox adi bir məsələdir. Azərbaycanda isə konstitusiyanın verdiyi imkanlar vardır. Mən sizə səmimi deyim, bugün sizin televiziya vasitəsində mən istəyirdim bunu ictimaiyyətimiz də bilsin. Yeni Azərbaycan Partiyasının müxtəlif əlində belə də hüquqi prosedurlar vardı, imkanlar vardı. Bu imkanlardan biri buydu ki, deyək ki, ehtimalsızlıq və müəyyən bir deyək, parlamentin fəaliyyətində bir böhran bir situasiyası yaransın. Təbii ki, bu süni şəkildə olacaqdı və bundan sonra deyək ki, 98-ci maddənin 1-ci, 2-ci hissələrinə əsasən müəyyən
deyək, yenidən növbədən kənd parlamentinin keçirilməsi və parlamentin buraxılması məsələsi ortaya qoyula bilərdi. Ancaq bugün Yeni Azərbaycan Partiyası ən doğrunu etdi. Və bugün parlamentin belə deyək, özü tərəfindən təşəbbüsün irəli sürülməsi, yəni buraxılması ilə bağlı və parlamentin öz razılığı ilə özünün buraxılması məsələsi hissə bilir, ən məqbul, ən hörmətli bir yoldur. Bu bizə nə verəcək? Bu bizə ilk növbədə onu verəcək ki, birinci, Yeni Azərbaycan Partiyası hakim partiya olaraq özünə güvənərək, qeyd etdiyim kimi, xalqa müraciət edir, bir də mandatın təzələnməsidir, xalqın etimadını, xalqın inamını bir də qazanmaq istəyir. Bu həm də indi qeyd etdiyimiz kimi, Cənab Prezident tərəfindən həyata keçirilən çox böyük islahatlara bir daha xalqın dəstəyini qazanmaq istəyindən qaynaqlanır. Və bu hesab edirəm ki, özünə güvəni, özünə inamı daha da artırır. Və bugün parlament vasitəsilə məhz Cənab Prezidentə müraciət etməyimiz, yəni əksinə deyil, icra hakimiyyəti tərəfindən deyil, məhz qanunvericilik hakimiyyətin özü tərəfindən belə bir təşəbbüsün irəli sürülməsi hesab edirəm ki, növbəti dəfə formalaşacaq, parlamentin nüfuzunu da artıracaqdır. Yəni biz deyək ki, hazırki tərkibin 5-ci çağırışın nümayəndələri yaxud üzvləri olaraq istənilən əgər adam kimsə qərar verəcək ki, növbəti seçkilərdə iştirak etsin, biz daha rahat bir formada, daha hörmətli və layiqətli bir formada biz gedib seçkilərdən yenidən səs istəyəcək, yenidən mandatımızın təzələnməsini istəyəcək və düşünün ki, bunun əksi olardı, təsir olardı. Parlamentə etimadsızlıq göstərilərdi, yaxud da parlament öz belə deyək, mandatından, üzvlərinin mandatından istifadə etmək imtina edə bilərdi və böyük bir hüquqi prosedurlar başlanılardı və bunda onda görə hansı vəziyyətə gəlib düşə bilərdi parlament. Ona görə mən düşünürəm ki, burada zəruratla bağlı bizim müraciətdə kifayət qədər əsaslar var. Burada hər hansı bir formada ciddi bir şəkildə parlamentin belə deyək, fəaliyyətsizdə günahlandırma ehtiyacı yoxdur. Sadəcə olaraq qeyd etdiyim kimi bugün dövlət başçısı tərəfindən bir daha qeyd edirəm, aparılan islahatların tempi o qədər sürətlidir ki, açıq deyək ki, bəzi hallarda biz buna yetişə bilmirik, bu sürətə adekvat fəaliyyət qura bilmirik və eyni zamanda düşünürük ki, bugün yenilənmiş parlament dövlət deyək ki, dövlətin tutumlarını, strukturlarını daha da möhkəm edəcək, Yeni Azərbaycan Partiyasına öz civəni daha da artıracaq, hakim partiyanın qarşısında duran digər strateji hədəflərə və milli maraqların təminatı üçün həyata keçirdiyi layihələri xalq tərəfindən daha çox dəstəklənməsinə şərait yaradacaq ki, bu da səbəblərim ki, etimad baxımından, xalqın etimadını bir də əldə etmə baxımından çox gözəl bir qərardır və bugün biz belə də müstəqil deputatlar korpusuna daxil olan deputatlar da bu təşəbbüsə dəstək verdi. Hesab edirəm, bu yeni bir imkanlar açır. Siyasi partiyalar üçün bu əlavə bir imkandır. Onlar öz dəyərlə şanslarını sınaya bilərlər. Bir daha xalqla təmasda olub, seçicilərlə təmasda olub yenidən parlamentə düşmək üçün deyək ki, fürsət əldə edə bilərlər. Və əminəm ki, bu Azərbaycan tarixində yeni bir ənənənin, yeni bir siyasi mədəniyyətin əsasını qoydu və biz bir daha onun şahidi olduq ki, Yeni Azərbaycan Partiyası doğrudan da özünə güvənir və bu təşəbbüsü irəli sürməklə doğrudan da yenidən mandatı təzələmək istəyir. Və bu da təbiidir, çünki mən isə bunda usta deməliyəm ki, bugün Yeni Azərbaycan Partiyasının rəhbəri, hörmətli Canan İlham Əliyevin, Yeni Azərbaycan Respublikasının prezidentinin çox böyük nüfuzu var. Onun həyata keçirdiyi islahatlar, həyata keçirdiyi işlər insanlar tərəfindən, vətəndaşlar tərəfindən bir mənalı şəkildə dəstəklənir. Mən isə belə istənilən hakim partiya belə bir deyək ki, nüfuzu, belə bir populyarlığı həmişə arzu edib. Nədən Yeni Azərbaycan Partiyası özünün populyarlığının ən pik vaxtında özünün siyasi deyək, imkanlarından, təhsil imkanlarından istifadə etməyərək belə bir addım atması. Mən bunu həm də politoloji nöqtəyə nəzərindən, dünya praktikası nöqtəyə nəzərindən çox ədalətli bir addım hesab edirəm. Hesab edirəm ki, bu Yeni Azərbaycan Partiyasının legitim haqqıdır və bu haqqa hamı hörmət etməlidir. Xüsusilə onun oponentləri, Yeni Azərbaycan Partiyasının oponentləri də partiyanın, hakim partiyanın belə bir deyək, dünya praktikasından, o cümlədən konstitusiyanın verdiyi imkanlardan istifadə edərək növbədən kənar parlament seçkilərini keçirməsini çox doğal və çox təbii qarşılamalıdır. Yeni parlamentdən əsas gözləntilər nədir? Cəmiyyətin əsas tələbi yeni millət vəkillərindən nə olacaq? Burada cəmiyyətin əsas tələbi həmişə eyni olaraq qalır. Yəni, mən indi istəməzdim burada yeni bir parlamentarinin, yeni bir millət vəkili obrazını müəyyənləşdirir. Çünki bunu müəyyənləşdirəcək sırf Azərbaycan vətəndaşı. Amma mənim düşüncəmə görə Azərbaycan millətinin xalqını təmsil etmə iddiasında olan, yaxud da bu şərəfə layiq olan istənilən millət vəkili birinci millət vəkili
adına, yüksək ada layiq olmalıdır. Hər zaman bunu qorumağı bacarmalıdır. Özünün peşəkarlı fəaliyyəti ilə, özünün işgüzarlığı ilə, vətəndaşlara, xalqa, seçicilərinə qayğısı ilə, eyni zamanda əlbəttə ki, özünün bilik və bacarığı ilə, mənəvi keyfiyyətləri ilə, əxlaqi keyfiyyətləri ilə, dövlətinə, millətinə, liderinə, sədaqəti ilə seçilməlidir. Çünki biz millət vəkili olaraq məhz millətin seçdiyi nümayəndələri, biz istər ölkə daxilində, istər ölkə xaricində, öz fəaliyyətimizi elə bir formada qurmalıyıq ki, bizim fəaliyyətimizdən yalnız və yalnız Azərbaycan xalqına, Azərbaycan dövlətinə, Azərbaycan vətəndaşına və Azərbaycan seçicisinə müsbət rəylər gəlsin. Azərbaycan dövləti, Azərbaycan vətəndaşı bizim fəaliyyətimizdən qurur hissi keçirsin. Ona görə də bu çox böyük məsuliyyətdir, çox böyük bir, deyərdim, çətin, eyni zamanda şərəfli bir vəzifədir. Hər bir belə deyək, millət vəkili olmaq istəyən şəxs məhz bunları birinci növbədə bilməlidir. Əlbəttə, yenə deyirəm, kimlərin seçilməsi, kimlərin yenidən etimad əldə etməsi, yaxud da kimlər ümumiyyətlə ilk dəfə bu, deyək ki, yarışmada iştirak edərək dövlət millətimizin, seçkilərimizin dəstəyini qazanacaq. Bu, əlbəttə ki, birbaşa seçkilərin verdiyi qərar olacaq. Amma bizim istədiyimiz ondan ibarətdir ki, seçkilərin yeni təkib doğrudan da məhz bu islahatlar tempinə uyğun bir, dinamik bir fəaliyyətdə olsun. Bütövlükdə öz fəaliyyətində, özünün enerjisi ilə, özünün deyərlə, bilik və bacarığı ilə bu istatları tövbə versin. Yeni Azərbaycan quruculuq prosesində hesab edirəm ki, aktiv rol oynasınlar. Yəni, bu bütövlükdə hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının bu təşəbbüsü irəli sürən zaman təqib etdiyi, nəzərdə tutduğu, gözlədiyi əsas leitmotivlərdir, əsas deyə argumentlərdir. Mən çox ümid edirəm ki, məhz biz istədiyimiz, deyək ki, həmin o tablonu görə biləcək və yeni, deyək ki, növbədən kənar parlament seçkiləri nəticəsində doğrudan da məhz bu kriteriyə uyğun olan yenilənmiş parlamentin bir şahidi olacaq. Siz də qeyd etdiniz ki, hər hansı bir obraz yaratmağa ehtiyac yoxdur, amma artıq növbədən kənar seçkinin vaxtı açıqlanmasa da sosial şəbəkələrdə, mətbuatda müzakirələr gedir və yəqin ki, bu da təbiidir, insanlar öz millət vəkilləri haqqında müəyyən fikirlər bildirirlər. Siz necə hesab edirsiniz? Yeni millət vəkilləri daha gənc mi olacaq? Çünki son vaxtlar məmurların, millət vəkillərinin yaşı müzakirə mövzusudur. Yaş əsas meyardır mı? Yəni, meyarlardan biri demək. Bu, əlbəttə ki, Azərbaycan qanunvericiliyinə əsasən, bilirsiniz ki, 18 yaşından yuxarı istənilən Azərbaycan vətəndaşı seçilmək hüququna malikdir. Təbii ki, onun üçün müəyyən belə də kriteriyyə də var. O baxımdan, bilirsiniz, yaş bir təbii bir, deyək ki, məsələdir və burada biz bioloji, deyək, yaşdan daha çox məhz düşüncə tərzinə, hansı keyfiyyətə malik olması bir fikir verməli. Əlbəttə, gəncin üstünlükləri çoxdur. Birisi, gənc dinamikdir, gənc daha çox enerjilidir, daha çox işləmək istəyir. Gəncin belə də üstünlükləri odur ki, müəyyən mənada yeniliklərlə, deyək ki, yanaşmalar yeniliklərlə bağlı olur, müxtəlif yeniliklər tətbiq edir. Birisi, burada həm də gənc etiraf edək ki, bu barədə Canan Prezident çox gözəl, bu barədə bilirsiniz ki, çıxışlarını birinə qeyd etdi. Burada söhbət gənc nəslinlə yaşlı nəslin üz-üzə gətirilməsindən getmir. Əlbəttə, bizim yaşlı nəsl arasında çox təcrübəli, Azərbaycan dövlətində böyük xidmətlə göstərmiş bizim millət vəkillərimiz var, bizim siyasətçilərimiz var. Onların xidmətləri yüksək səviyyədə qiymətləndirilir. Dövlət başçısı bu barədə dəfələrlə fikrini bildiribdir. Sadəcə olaraq zaman dəyişir, tələb dəyişir. Onların daha gənc, daha dinamik şəxslərin əvəz olunmasında qeyri-adi heç nə yoxdur. Amma bu bir konflikt halında olmamalıdır. Bu bir varisli halında olmalıdır. Bu bir daha çox çox belə möhtədir bir keçid formasında bu olmalıdır. Ona görə də biz gəncləri daha çox qabağa apararaq süni şəkildə onlara üstünlük yaratmaqdan daha çox məhsəb edirəm ki, məhz bu kriteriyalara, bu meyyələrə cavab verən və özündə dediyimiz bu keyfiyyətləri əks etdirən şəxslərə daha çox üstünlük verməliyik. Amma yenə mən ona gətirirəm ki, gənclərin bizim bu prosesdə iştirakində doğrudan böyük ehtiyac var. Gənclərin dünya görüşü, aldığı təhsil, hazır ki, proseslərə baxışda bir fərqli edir. Burada həm də biraz mən deyərdim ki, düşüncələrin bir, deyək ki, tartışması gedə bilər. Burada bir zihniyyətin, burada bir yanaşmaların müxtəlif, deyək ki, müxtəlif prizmalarda qiymətləndirilməsini söhbət gedə bilər. Amma istənilən halda bugün bir şey reallıqdır ki, Azərbaycan dəyişir, Azərbaycan inkişaf edir, Azərbaycan müasirləşir, Azərbaycan modernləşir. Məhz bu kriteriyalara uyğun olan millət vəkili bugün bizə lazımdır. Bu kriteriyalara uyğun olaraq parlament lazımdır. Məhz bu kriteriyalara, bu tələblərə cavab verən çevik
bizdə qanunvericili hakimiyyəti lazımdır və eyni zamanda bu məhz tələblərə cavab verən insanlar seçilməlidir ki, onlar həm ölkəmizi daxillə, həm də xaricdə uğurla təmsil edə bilsinlər. Mən yenə deyirəm, mən indi hər hansı bir həmkarım haqqında bu vəziyyət formada mənfi fikir söyləmək istəmirəm. Bizim Milli Məclis nə bacarsa bunu etdi. İndiki tərkib nə bacarsa bunu etdi. Amma Yeni Azərbaycan Partiyasının gəldiyi haqlı bir yekun nəticə də var ki, bu bizi qane etmir. Daha çox işləmək, daha yeni simalara, daha yeni nəfəsi gətirmək üçün biz növbədən kənar parlament seçkilərinə getməliyik və mən çox ümid edirəm və çox inanıram ki, Azərbaycan xalqının bu istiqamətdə gözləntilər özünü doğrulacaq. Milli Məclisin bugün qəbul etdiyi qərar həqiqətən də tarixi bir qərardır və düşünürəm ki, bu həm də qeyd etdiyim kimi Azərbaycanın siyasi səhnəsində, siyasi təcrübəsində yeni bir ənənənin əsasını qoymuş oldu və artıq belə deyək də Avropa ölkələrində, xüsusilə Qərb ölkələrində qeyd etdiyim ki, bunun çox böyük nümunələri var və hesab edirəm Azərbaycan ictimaiyyəti də bunu məhz niyə növbədən gələn seçkilərə getdi, xüsusi müzakirəyə ehtiyac yoxdur. Bu imkan yaradır hər kəsə. Kim özünü doğrudan da Milli Məclisdə görmək istəyirsə, kim özünə güvənirsə, şübhəsiz ki, vətəndaşların, necə də seçkilərin etimad üçün müraciət edə bilər və bu etimad qazandığı təqdirdə əlbəttə ki, millətimizi, xalqımızı təmsil edə bilər. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Əgər mübarizə aparacaqsınızsa, növbədən kənar seçkilərdə də uğurlar arz edirəm sizə. Təşəkkür edirəm. Xatırladaq ki, qonağımız millət vəkili Azay Quliyev idi.